Biləsuvarda bir nəfərin ölümü ilə nəticələnən yol qəzası baş verib. Hadisə rayon ərazisində qeydə alınıb. Belə ki, rayon sakini 51 yaşlı Qədir Musayev idarə etdiyi Nazlifan markalı miniçi avtomobillə hərəkət edərkən qəfriz idarəetməni itirib və maşın yolun kənarınalaşıb. Qəza nəticəsində sürücü dünyasını dəyişib. Qeyd edək ki, Qədir Musayev Qarabağ qadisi də və 1-ci Qarabağ müharibəsində Biləsuvar könüllülərindən ibarət batalyonun komandiri olub. Faktmaqlar araşdırma aparılır. Məhəmməd Nəsir Yılmaz Məmmədli, Bakı və Biləsuvar.